Bakının Nərimanov rayonu Ağa Nemətullah küçəsində asfalt üzərində qeyri-peşəkar formada çəkilmiş dairə müzakirələrə səbəb olub. Sosial şəbəkə istifadəçiləri tərəfindən çəkilən görüntülərdə dairənin sanki həyətdə oynayan uşaqlar tərəfindən çəkildiyi, gülməli vəziyyətin yarandığı qeyd olunur. Belə aydın olur ki, dairəvi hərəkətin təşkil olunduğu yol ayrıcında sarı tor və digər nişanlanma xətləri silinib. Əvəzində qeyri-peşəkar formada dairə çəkilib. Məsələ ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə müraciət etdik. Qurumdan sorğumuza cavab olaraq bildirildi ki, sözü gedən dairə ayna tərəfindən çəkilməyib. Qeyd olunan yol kəsişməsində hərəkətin təşkili məqsədi ilə müvafiq yol nişanları qoyulub və nişanlama xətləri çəkilib. Görüntüdə əks olunan dairə çizgisi isə tərəfimizdən təşkil edilməyib.